Nəsimə rayon icra hakimiyyətində Milli Mətbuatın 143 illi ilə əlaqədar Azərbaycan Respublikası Prezidenti yanında kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu, televiziya, qəzet və elektron informasiya vasitələrinin nümayəndələrinin iştirakı ilə tədbir görüş keçirib. Tədbiri giriş sözü ilə açan Nəsimə rayon icra hakimiyyətinin başçısı Asif Əsgərov qonaqları salamlayaraq bildirib ki, 143 illiyini qeyd etdiyimiz Azərbaycan Milli Mətbuatı böyük və şərəfli inkişaf yolu keçib. Bütün dövrlərdə qabaqcıl ideyaların carçısı olub. Mətbuatımız mütərəqqi ənənələri formalaşdıraraq cəmiyyət qarşısında üzərinə götürdüyü missiyanı layiqincə yerinə yetirib. Rayon icra hakimiyyəti tərəfindən kütləvi informasiya vasitələri ilə sıx və məhsuldar əlaqələrə hər zaman mühüm əhəmiyyət verildiyini qeyd edən Asif Əsgərov vurğulayıb ki, Azərbaycan Milli Mətbuatı bütün dövrlərdə həqiqət carçısı olub, cəmiyyəti düşündürən problemləri, dövrün mütərəqqi ideyalarını əks etdirib, xalqımızın maariflənməsində milli və bəşəri dəyərlərin təbliğində mühüm rol oynayıb. Azərbaycan Respublikası Prezidenti yanında kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun icraçı direktoru Vüqar Səfərli Milli Mətbuatın 143 illi ilə əlaqədar keçirilən tədbirlər, rəhbərlik etdiyi qurumun fəaliyyət göstərdiyi müddət ərzində görülən işlər barədə məlumat verib, mətbuat işçilərinə göstərilən diqqət və qayğıya görə Azərbaycan Prezidenti cənab İlham Əliyevə mətbuat işçiləri adından minnətdarlığını bildirib. Tədbirdə çıxış edən mətbuat nümayəndələri milli mətbuatımızın zəngin və şərəfli yoluna nəzər salıb, Azərbaycanın müstəqil əldə etdikdən sonra mətbuat sahəsində əldə olunan uğurlarından danışıblar. Tədbirin sonunda Milli Mətbuat Günü münasibətilə kütləvi informasiya vasitələrinin nümayəndələrinə Nəsim rayon icra hakimiyyəti tərəfindən hədiyyələr təqdim olunub. Cabir Məmmədov, Orxan Elxanlı, Səs TV.